أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allah Nəbisi sallallahu aleyhi ve sellem buyurur ki, Rəbbimi yuxumda gənc bir simada gördüm, üzü tüksüz, saçları qalınsıq. Tərəf müqabilində bəzi təriqətlərdə Allah Taala səhih sənəd hədislərində onların şabun əmrəd üzünə tük bitməyən cavan oğlan simasındadır və ca'dul qatat və saçı da qıvrımdır. Həmən bu hədis İmam Rıza əleyhissalamın yanında zikr olunur. Bu necə var elə? Necə var elə? Bir-iki kəlmə ixtilafı ilə. İmam Rıza əleyhissalam dəhşətə gəlir və o tərəf müqabilə deyir ki, utanmırsınız Allaha belə şey nisbət verirsiniz. Allah düşmənləri Allaha belə deyə bilmədi. Siz axı müsəlman ümmətisiniz. Allah Taala nə cavan oğlandır, nə üz tükü var, nə saçı qıvrımdır. Leysə kəmislihi şey, bu nə iftiralardır Allaha atılır. Hədisin də sənədi səhihdir. İmam Rıza əleyhissalamlar. Əhl-i Beyt deyəndə yəni Tövhid.